Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz Qırdalan şəhərinin mərkəzində qazlı kupçalı binada satışa çıxmış yeni bir mənzil təqdim edirik. Belə bir dəhlizi var. 3 otağa düzəlmə mənzildir. Yeni tikili binadır. Qazlı və kupçalı 2 işlək liftdir. Qapıdan girən kimi sağ tərəfdə kladovka üçün yer saxlanılır. Metlaq olan hissələr isti döşəmədir. Otaqları sizə bir-bir təqdim edeyim. Döşəmə parketdir. Gizli işıqlar. Kombi xətti çəkilib. Xırdalan şəhərinin tam mərkəzi icra hakimiyyətinin yaxınlığında yerləşir. Burada digər bir otaqdır. Otaqdan balkona çıxışımız var. Sanitar qovşağı. Təmirdən yeni çıxıb. Burada mətbəximiz. Mətbəx dəhliz, mətbəx olan hissələr isti döşəmədir. Və burada pridek olunmuş digər bir uşaq otağımız. Qiyməti 92 min manatla satışa çıxıb. Bir daha xatırladıram, qazlı binadır, kupçalı binadır. 13 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Mənzil haqqında dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunur. Zəng vurub maraqlana bilərsiniz. Bugünə bu qədər. Sağ olun.